Avqustun 22-sində Bakının Nəsimi rayon məhkəməsi hakim Şəlalə Həsənovanın sədrliyi ilə Azadlıq qəzetinin yayım işləri üzrə direktoru AXCP sədri Əli Kərimlinin köməkçisi Faiq Əmirli barəsində 3 ay həbs qəti imkan tədbiri seçib. Bu barədə Faiq Əmirlinin vəkili məlumat verib. İmkan tədbiri seçildi. Əlbəttə ki, həbs qəti imkan tədbiri bu seçilməsinin qərarı bugün bizə təqdim olundu. Ondan şikayət verəcəyik və həmin qərarı və məhkəmənin gəldiyi mövqeyi əsassız hesab edirik və ondan şikayətdə əsaslandıracaq və şikayətdən sonra çox ehtimal həbs qəti imkan tədbiri ilə bağlı məsələlərini uzatmadan Avropa məhkəməsinə aparacaq. Çünki burada yetərincə əsaslar vardır. Məhkəmə də çox təəssüflər olsun ki, möcüzə gözləyirdik. Möcüzə olmadı. Müşavirənin ən çox gecikməsinin də səbəbini bir möcüzə kimi əsaslandırmaq istəyirdik. Ancaq çox təəssüf ki, bu möcüzə olmadı. Gözlənilən kimi götürüb sadəcə ittihamın verdiyi, ola bilsin ki, qərar da əvvəlcədən hazır idi. İttihamın verdiyi sənədləri və eyni zamanda əsasları copy-paste edib atdılar ora. Heç bir əsas yoxdur. Ümumi ifadələr var. Güya ki, bu adam möcüzələr oxuyub, imam adlandırırlar. Hansı ki, müstəntiqdə qeyd edir ki, onun video rolikləri var. O video roliklərin hansı saytda olmasını bəlli deyil. Müstəntiqdə orada qeyd edir ki, ekspertiziyaya gedib. Biz də dedik ki, hansı saytdan söhbət gedir. Hər halda ekspertiziyaya gedən o sayta aparmırlar ki, IP kodunu bağlamırlar ki. Olan video yolunu götürərsən, oradan copy-paste edib ata bilərsən ora. Ancaq elə bir şey yox idi. Və biz hesab edirik ki, məhkəmənin gəldiyi mövqe tam qanunsuz və əsasızlığı və siyasi sifariş kimi qiymətli. Aydın müəllim, hansı maddələr? 163-cü maddə, eyni zamanda 283-cü maddə. Onun mahiyyəti bundan ibarətdir ki, bu adam möizə oxuyur və dini fəaliyyəti həyata keçirən zaman insanlar arasında milli etnik zəminində qarşı durmaya səbəb olub. Belə çıxmasın, ya belə deyim də, ya insanlar var, ya möizə var. Yəni əlavə status qoydular, imam statusu. Yəni adam necə imamdırsa ki, imamdırsa ki, özündə xəbəri yoxdur. İndi ki, bu cür maddə nə kimisə tətbiq olunurmu bu maddə? Yəni, əslində, digər şəxslərin bu maddənin tətbiq olunub olmaması barədə xəbərim yoxdur. Amma mənim həyatımda gördüyüm ən gülünc və eyni zamanda ən əsassız və ən yersi əsaslandırma idi. Yəni, narkotiki bilirsən ki, atıblar cibinə, burada kitab var. Kitab hansı ixtişaşa səbəb ola bilər? Lab ixtişaşa səbəb olsa belə, o kitab ondan çıxmış olsa belə, hansı möizədən və hansı publik yayılmadan söhbət gedir ki, sən buna ittiham elan edirsən, eyni zamanda onun barəsində həbs qəti imkan tədbiri seçirsən. Faiq Əmirli bu ittihamlar barəsində nə deyir? Yox, sadəcə gülür. Yəni, heç nə demək, yəni bəzi məqamlarda gülmək ən böyük cavabdır və ya da susmaq da ən böyük cavabdır və ya da istintaqla əməkdaşlıqdan imtina etmək də ən böyük cavabdır. Biz sadəcə imtina etdik, ona görə ki, olmayan şey mən nəyə görə başıma ağırdım, qoy bildiklərini eləsinlər. Onsuz ki, o qəbul etdi, etmədi. Bu tip işlərdə vəkilin və yaxud da hesab edirəm ki, müstəntiqin və məhkəmənin gördüyü işlər əlavə işdir. Bunlar istəsə-istəməsə olacaq. Lap bugünkü gündə hakim Şəlalə Həsənova olmasın, tutam ki, Əli Əliyev olsun, yenə də həmin qərarı seçəcəkdir. Nə fərq eləmir burada, kimin olması və yaxud da vəkilin kim olması, müstəntiqin kim olması önəm kəsb eləmir. Faiq Əmiri özü sağlamlıq durumu, hər hansı təzyiq falan var mı Faiq? Yox, təzyiqdən söhbət gedə bilməz, təzyiq yoxdur. Ümumiyyətlə bir şey qeyd edeyim ki, yəni Ağcinətlərə dair istintaq idarəsində yetərincə indi işin subyekti yönünü qoyaq kənara, insanlarda davranış qaydası normal şəkildədir. Və ona davranış qaydasıdır, ona rəftarda yüksək səviyyədə olur. Sadəcə indi bu iş belə olmalı idi olub.